Salam dostlar, kanalıma xoş gəldiniz. Gördüyünüz kimi mən toyuqlara yer fıstığı verirəm. Əsas da bu döyüşkən xoruz. Həm cütləşməyə qızışdırır, həm də ki qabığın çalışın ki özü qırsın. Buna baxın, parçalayıb o özü. Dimdiyi bərk olur. İçinin ləpəsində yeyir, ağzına fırlayır. Bayaqdan parçalayıb yiyir, da doydu. Qırdı babına bak. O boyda yer fıstığından qaldı. Ne boyda? Ben dimdiyi atmağından her şey. Bu qıramır mesela, maz qırır. Oy parçaladı. Oy bu nədir? Starar da yemir. Qoy ləpəsinin için gitsin. En xoşladıkları yeridir. Hem qızışma verir, hem de ki dimdik gücləşdirir. Bəlkçilik gətirir, ləpədir. Simişqa ləpəsidir. Yəni gücünüz nəyə çatır verə bilərsiniz. Ləpələr bunlara xeyirdir. Yəni tutacağım onun qabağını yedi. Oya bu süt yox gəldi. Oya bu nədir? Nə qorulur ləpə üçün? Bir torba almışam. Həlimlə. Gəl. Doydu özü. Xoruz doydu. Bütün toyuqlar. Oya bu neydi? Bunu kim qırdı? Gördüğünüz kimi hiçbiri kıramadı. Kırmışsınlar. Parçalayıp tökürüm geri arada gram yanında. Geçi xoruzdakı bundan qorxdu. Bütün toyuqlar bunu xoşlayır, yəni verə bilərsiniz, ziyan deyil, xeyir tutardan. Əsas da mənə elə gəl şey versəniz, döyüşkənlərə. Yəni ki qılışıyasınlar. Həm qılışıyaqlar, həm dimdiklər falan bərk oluyor, özləri bərk oluyor. Döyüşkənə nə verə bilərsiniz döyüş üçün? Bərk olması üçün döyüşdən. Yer fıstığıdır sonra. Nədir? Nədir? Qarıqdalıdır. Enge şey, ayaqlarına bax, bəmbərkdir, dəmirdir. Deyir daha qır ver, sərdən qıram. Necə yeyirlər, baxın. Bayaqdan özü qırırdı, indi niyə qırmadı? Çalışıram ki özü qırıb yesin. Atça qırıram qırağından. O da ləpəsini görür, qada qırıb yesin özü. Yə. Gördüğünüz kimi. Dostlar gördüğünüz kimi yeyirlər. Saç. Gördüğünüz kimi. Ye de lan.
Dostlar, bugünkü videomuz bu kadar idi. Yəni döyüşçülərdən bağlı idi. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın.